kəndi şəhəri yeni yaradılan Qarabağ İqtisadi rayonunun tərkibinə daxil edilib. Bu barədə Prezident İlham Əliyevin Azərbaycan Respublikasında iqtisadi rayonların yeni bölgüsü haqqında imzaladığı fərmanında bildirilib. Qarabağ İqtisadi rayonunun tərkibinə Xankəndi şəhəri ilə yanaşı, Ağcəbədi, Ağdam, Bərdə, Füzuli, Xocalı, Xocəmən, Şuşa və Tərtər rayonları da daxildir. Qeyd edək ki, bundan əvvəl Xankəndi şəhəri Yuxarı Qarabağ İqtisadi rayonunun tərkibinə daxil edilib. Azərbaycan Prezidentinin bugünkü fərmanı ilə həmin iqtisadi rayon ləğv olunub.